Yenidə gördüyünüz Məhəmməd Qorxmaz tərəfindən qələmə alınmış Ölməzlərdən Ölülər əsəri Gənc Maarifçilər Birliyinin kitablarla inkişaf edək layihəsi əsasında məktəbimizə göndərilmiş bir çox kitablardan biridir. Kitabların içindəkilərinə gəlincə isə yerli və xarici yazarların məşhur əsərlərindən seçilmiş aforizmlərindən ibarət olan bu kitab həqiqətən də adamlara həyatı dərk etməyə, qarşımızdakını anlamağa, məqsədə doğru çatmağa, qısacası insan olmağa öyrədir. Adamla insan nə fərqi var deyə soruşursunuzsa, bunu kitabı oxuduqdan sonra biləcəksiniz. Mən bu kitabı oxuduqdan sonra özümü dərk etdim. Psixoloji və mənəvi baxımdan içində yatmış olanları oyatdı məndə. Kitabı oxuyarkən müxtəlif yazıçıların müxtəlif fikirləri ilə mütailə aparırdım. Eyni fikirdə olduğumuz da oldu. Təbii ki də müxtəlif ideyalarda olduğumuz da oldu. Lakin kitabı oxuduqdan sonra əslində yanlışları dərk etdiyimiz zaman o yanlışlara tərəf yönəlməyəcəyimizi anlayacaqsınız. Kitaba görə də yenidən Gənc Maarifçilər Birliyinə təşəkkür edirəm. Layihə çox gözəl bir layihədir, çox bəyəndim. İnşallah artını göstəririk.